internette izleyebilirsiniz. Ve halkımızın 1992 yılında yaranmış Babek 44 taburunun keçmiş döyüşçülərinin Tərtərdə görüşü təşkil edilib. Müdafiə Nazirliyi, Qarabağ Əlillərinə Qayğı İctimai Birliyi və Tərtər rayon icra hakimiyyətinin birgə təşkilatçılığı ilə keçirilən tədbirdə əvvəlcə keçmiş döyüşçülər Tərtərdəki Şəhidlər Abidə kompleksinin Azərbaycanın milli qəhrəmanları Vəzir Orucovun və Elman Hüseynovun büstləri önünə əklil və tər gül dəstələri qoyublar. Sonra rayon icra hakimiyyətinin, hüquq mühafizə orqanlarının və ictimaiyyətin nümayəndələri, Qarabağ müharibəsi veteranları ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edərək xatirəsinə ehtiramlarını bildiriblər. Qarabağ əllərinə qayğı ictimai birliyinin sədri Qarabağ qayçısı Məmmədov söylədi. Deməli, bu günləri Müdafiə Nazirliyinin, Qarabağ qayğı ictimai birliyinin, Qarabağ əllərinə qayğı ictimai birliyinin və Tərtər rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Babək 44 taborunun sağ qalmış şəxsi heyəti demək olar ki, tam heyət Tərtər şəhərinə gəlmişdir. Bildiyiniz kimi Babək 44 taboru 90-cı illərdə gedən döyüşlər zamanı böyük qəhrəmanlıqlar göstərmiş. Ağdərə rayonunun alınmasında böyük fədakarlıqlar göstərmiş bir tabor olmuşdur. 27 kəndin alınmasında şəxsən o tabor qəhrəmanca iştirak eləmişdir və 173 şəhid vermişdir. Bir neçə nəfər milli qəhrəmanı vardır. Bu günləri biz hesab elədik ki, taborun bütün sağ qalan döyüşçülərlə Tərtər ictimaiyyətinin görüşünün təşkilində, o cümlədən buradan hərbi hissəyə gedib, Tərtəri qoruyan hərbi hissənin şəxsiyyəti ilə görüşünü təşkil eləmişik. Məqsədimiz Azərbaycan xalqının, gənclərinin, o cümlədən Azərbaycan ordusunda hərbi vətənpərvər ruhunun yüksəldilməsi, döyüş ruhunun yüksəldilməsi. Bugünə qədər bugün xidmətdə olan hərbiçilərimizdən, zabit heyətindən, əsgər heyətindən fərqlənən əskərlərin və zabitlərin mükafatlarla mükafatlandırılması, fərqli fərmanlarla mükafatlandırılması və onların Azərbaycan torpağının işğalda olan hissəsinin azad olunmasında daha böyük qəhrəmanlıqlar göstərmək üçün aktivləşdirilməsi, vətənpərvər ruhun artırılması və o cümlədən bütün keçmiş döyüşçülərin Babək 44 taboru və digər taborların ki, onlar Azərbaycan ordusunun qurulmasında var. Azərbaycan torpaqlarının qorunmasında böyük qəhrəmanlıqlar göstərmişdir. Bütün keçmiş döyüşçülərin hamısının Ali Baş Komandanın əmrinə hazır vəziyyətdə, əmrə müntəzəm qaydada bu günləri tam heyətlə gözlədiyini göstərmək və buradan Ali Baş Komandana biz hazırıq, Ali Baş Komandan mesajımızı verməkdir. Və hesab edir ki, tədbir çox gözəl alındı. Bu günləri gördüyünüz kimi Tərtər şəhərində bir bayram əhval-ruhiyyəsi var və Tərtər şəhəri və rayonu, o cümlədən şəhərin icra başçısı Müstəqim müəllimin də böyük fədakarlığı ilə bu tədbir yüksək səviyyədə başladı və inanıram ki, bizim tədbirimiz öz hədəfinə çatmışdır. Tədbir Tərtər rayon mədəniyyət mərkəzində davam etdirilib. Əvvəlcə Respublikamızın müstəqilliyi və ərazi bütövlüyü uğrunda şəhid olanların xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Azərbaycanın dövlət himni səsləndirilib. Daha sonra Tərtər rayon mədəniyyət mərkəzində Babək 44 taboru haqqında çəkilmiş film nümayiş etdirilib. Qeyd edək ki, 1992-ci ildə yaradılmış 703 saylı hərbi hissənin tərkibində şərəfli döyüş yolu keçmiş Babək 44 taboru ən qızğın döyüşlərdə göstərdiyi rəşadət və qəhrəmanlıqla seçilib. Tabor 400 nəfərə qədər əsgər və zabitdən formalaşıb. Döyüşlərdə 174 şəhid və itkin verib. Taborun döyüşçülərindən ikisi Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. 7 nəfər Azərbaycan bayrağı ordeni, 2 nəfər isə hərbi xidmətlərə görə medalı ilə təltif edilib. Tədbir iştirakçıları en saylı hərbi hissədə əsgər və zabit heyəti ilə də görüşüblər. Tərtər rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədov çıxışında keçmiş döyüşçülərin görüşünün təşkilini və Babək 44 taboru haqqında çəkilmiş filmi yüksək qiymətləndirib. Qarabağ əlillərinə qayğı ictimai birliyinin sədri Firudin Məmmədov, Babək 44 taborunun ilk komandirləri Elxan Qəniyev, Abukər Mirzəyev və başqaları çıxış edərək taborun keçdiyi şərəfli döyüş yolundan Azərbaycan ordusunun qüdrətindən danışıblar. Çıxışlarda hərbi qulluqçuların, eləcə də müharibə veteranlarının hər an müqəddəs savaşa hazır olduğu bildirilib.
Sonra xidmətdə fərqlənən hərbi qulluqçulara və Babək 44 taborunun keçmiş döyüşçülərinə fərqli fərman və hədiyyələr təqdim olunub. Tədbir Həzi Aslanov adına Ordu İdeoloji və Mədəniyyət Mərkəzinin mahnı və rəqs ansamblının, Gəncə Qarnizonunun İdeoloji və Mədəniyyət Mərkəzinin və Respublikanın tanınmış incəsənət xadimlərinin ifasında geniş konsert proqramı ilə davam edib. Sonda hərbi hissənin şəxsi heyəti ilə birgə nahar olub. Babək 44 taborunun keçmiş döyüşçüləri ön xəttə gedərək səngərdə xidmət edən əsgər və zabitlərlə də görüşüblər. Şamxal Adıgözəlov, Hidayət Əhmədov, Ümid TV, Tərtər.